Hər vaxtınız xeyir, dəyərli izləyiciləri. Bugün olan xəbərlərlə studiyada Ülviyə Əliyeva. Bugün bir daha Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən general Sasol Kutatlıyadzinin qətlində şübhəli şəxs qismində saxlanmış Georgi Canturiyan atası Zurab Canturiyə dindirilib. Dindirilmə 3 saat davam edib bitdikdən sonra Zurab Canturiyə jurnalistlərə açıqlama verib. Onun sözlərinə görə ona ünvanlanan suallar əsasən bazarın aksiyalarını Samsun Kutatlıyadzəyə bağışlaması haqqında olub. Zurab Canturiyə mərhum ilə oğlu arasında hər hansı bir konflikt olduğunu qəti inkar edib. Bugün bazarın keçmiş aksionerlərindən birinin oğlu David Bulyashvili açıqlama verib. O bildirib ki, generalla yaxşı münasibətdə olub və general ilə Georgi Canturiyan arasında konflikt olduğu ona yaxşı məlumdur. Aparılmış dindirilmə prosesi haqqında Daxili İşlər Naziri Georgi Qaxariyə məlumat verib. Nazir onların tərəfindən Canturiyan ailəsinə təzyiq göstərilmədiyini bildirib. İstintaq zamanı müəyyən edilib ki, Georgi Canturiyan general Samsun Kutatlıyadze ilə görüşən son insanlardan biri olub. İstintaq öz işini yerinə yetirir və belə də davam edəcək. Şübhəli bilinən hər bir vətəndaş saxlanılaraq sorğu-sual ediləcək. Mənim birinci müavinim bu işlə özü şəxsən məşğuldur və bütün dindirilmələrdə iştirak edib. Marnioli-də uşaq bağçalarında tədris prosesi yeni il tətillərindən sonra 22 yanvarda həyata keçirilib. Marnioli Uşaq Bağçaları Birliyinin sədri Zərur Kərəmovun sözlərinə əsasən tədris prosesi 15 yanvar tarixində başlayacaqdır. Ancaq bir həftə təxirə salınmasında səbəb uşaq bağçalarını ərzaq təmin edən təchizatçı şirkəti ilə müqavilənin pozulması olub. Bu gün isə bələdiyyənin bütün bağçalarında hər şeyin normal olduğu vurğulanıb. Uşaqların qida menyusuna gəlincə isə Zərur Kərəmov deyir ki, qidalarda ölçü dəyişilib və onun dediyinə görə menyu bütün standartlara nəzərə alaraq tərtib edilib. Bugün şəhərimizin məktəblərində Etalona intellektual oyunu üçün seçim turu keçirilib. Keçirilmiş müsabiqədə şəhərimizin 11 və 12-ci sinif şagirdləri iştirak edib. Şagirdlərin sözlərinə əsasən bu ilki test tapşırıqları keçən ilki tapşırıqlara nisbətən daha çətindir. Yarın finala keçmək üçün təqdim edilmiş test tapşırıqlarının 50%-də cavab vermək lazımdır. Final mərhələsinə isə ən yüksək nəticə göstərmiş şagirdlər iştirak etmək imkanı qazanacaq. Belə tədbirlərin keçirilməsi təhsilin inkişaf etdirilməsi üçün çox vacibdir. Təhsili inkişaf etdirmək həm dövlət, həm də qeyri-hökumət təşkilatları üçün öncül məsələlərdəndir. Bu tədbirlərdə şəhərimizin şagirdləri iştirak edir. Biz hamıya uğurlar arzulayırıq. Rustavi Basketbol Klubu Kutaisidə keçiriləcək Korkesa Kandelidze Memorial Turneyinə hazırlaşır. 1 və 2 fevralda play-off oyunların seçim turu, 4 fevralda isə final maçı keçiriləcək. Buradan başqa Kutaisidə Old Star Super League oyunları tamaşaçıların ixtiyarına veriləcək. Super Liqada hansı oyuncunun çıxış edəcəyi internet səs vermə yolu ilə müəyyən ediləcək. Oyun zamanı idmançıların dəyişdirilməsinə gəlincə isə bunu məşqçilər müəyyən edəcək. Old Star oyunları hər il keçirilir. Mən çox şadam ki, bu oyunlarda şəhərimizi 4 basketbolçu təmsil edəcək. Bizi izləyən insanlardan bir xahişim var. Basketbol Federasiyasının internet saytında xüsusi link var ki, burada səs vermə mümkündür. Ümid edirəm ki, bizim şəhərimizin idmançıları çoxlu səs toplayacaqlar. Güləş üzrə Gürcüstan çempionatında şəhərimizin idmançısı Vasili İmirlişvili 3-cü yeri tutaraq 1-ci medala yiyələnib. O, 130 kiloqramlıq çəki dərəcəsində çıxış edərək 4 görüş keçirib. Keçirilmiş 3 görüşdə rəqibinə qalib gəlməsinə baxmayaraq, sonuncu çıxışında çıxaltı balı idmançıya məğlub olaraq 3-cü yerə sahib olub. Bu çempionata dək o 95 kiloqramlıq çəki dərəcəsində çıxış edib. İlk çempionatdır ki, idmançımız 130 kiloqramda çıxış edir. Keçirilmiş çempionatda 200 idmançı öz məharətini göstərib. Hal-hazırda idmançımız iyul ayında keçiriləcək beynəlxalq çempionata hazırlaşır. Bugün olan xəbərlərimiz bu qədər. Yeni gündə yeni xəbərlərlə görüşmək ümidi ilə salamat qalın.